Bakının Qaradağ rayonunda dəhşətli avtoqəza baş verib. Hadisə şahidlərinin kanununca verdiyi məlumata görə, baş vermiş qəza zamanı bir nəfər hadisə yerindəcə keçinib, iki nəfər isə ağır yaralanaraq xəstəxanaya çatdırılıb. Ayda qol mu var? Gözü səsdir. Yerdən çalır deyə. Vay, yox, orada. Vay, orada sağ olun. O yüzdən bəri vurmayayım, o çıxıb qırıb dəmdir. Adam içindədir ya. Hanı? Nə adam? Çaldır mı?